Rusiya alimləri bakteriya, göbələk və viruslara qarşı effektiv mübarizə aparmaq üçün üsul tapıblar. Bigaz xəbər verir ki, bu barədə Azərbaycan Milli Elmlər Akademiyası məlumat yayıb. Bildirilib ki, mütəxəssislər soyuq plazma ilə emal edilən suyun hətta koronavirusa qarşı öldürücü silah ola biləcəyini müəyyənləşdiriblər. İnfeksiyanın yayılması fonunda Hava ilə yanaşı, virusun yerləşə biləcəyi səthlərin də dezinfeksiya olunması əhəmiylidir. Mütəxəssislər tərəfindən hazırlanmış maye orqanizm üçün tamamilə təhlükəsizdir. Maqnaril adlandırılan mayedə zülallar məhf olur və maye quruduqdan sonra səthdə heç bir virus qalmır. Belə mayedən maskaların və Müxtəlif əşyaların təmizlənməsi üçün istifadə etmək olar. O istehsal üçün kifayət qədər sərfəlidir. Xatırladaq ki, koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Uhan şəhərində yayılmağa başlayıb. Hazırda virus 204 ölkə və bölgələrdə qeydə alınıb. Dünyada koronavirus infeksiyasına indiyədək yolxanların sayı 1 milyon 26688 nəfərdir. Bunların 218573 nəfəri sağalıb, 54045 nəfəri isə ölüb. Ümumdünya Səhiyyə Təşkilatı fevralın 11-də infeksiyanın adını COVID-19 qoyub. Martın 11-ində isə koronavirusu pandemiya elan edib.